Bizim ellərdə oğlu vətənə xidmətə yola salanda da, hərbi xidmətdən qayıdanda da qohum əqrəbə qapısına yığışar. Bu dəfə də qohum əqrəbə Ağa Kərim kişinin qapısına yığışmışdı. Çünki oğlu Mübariz əskərlikdən qayıtmışdı. Hamıdan çox aslan sevinmişdi. Axır ki, başına əskər papağı qoya bilmişdi. Mübariz əlindəki bayraqla birgə aslanı başı üstünə, mavi səmaya qaldırdı. Səninlə fəxr edirəm, oğul. Məni vətənə qurban demişdin, ata. Amma hələ də yanındayım. Sən ən doğrusunu edirsən, bala. Torpaqlarımız azad olmayana qədər. Bu, belə də davam eləyəcək. Mübariz hərbi xidmətini başa vursa da, ermənilərə olan nifrəti sönməmişdi. Tez-tez özü ilə danışırdı. Qisas geç tez, əlbət bir gün alınacaq və o qisas gecəsi uzaqda deyil, lap az qalıb. Mübariz işsiz idi. Bilasovarın məhəllələrində düşüncəli-düşüncəli gəzişirdi. Həmin gün orada bir qadınla rastlaşdı. Niyə ağlayırsınız? Heç, bala. Səni oğluma bənzətdi. Oğlunuza nəsə olub? Qarabağda şəhid olub. Allah rəhmət eləsin. Bəs niyə ağlayırsınız? Bundan böyük xoşbəxtlik ola bilərdimi? Başqa kimsəniz yoxdur. Allah ermənilərin tüfağını dağıtsın. İki oğlum şəhid oldu. Nəvələrimsə dağda daşda itkin düşdü bala. Allah səni qorusun, oğul. Canınızı sıxmayın, ana. Qisasımızı alacaq. Ana, qərar verdim. Gizir kimi hərbi xidmətə qayıdıram. Sən borcunu vermisən. Getməsən olmazmı? Yox, ana. Borcumu şəhid olanda verəcəm. Allah eləməsin. Demə elə. Aslanım mənim. Ata-babalarımız həmişə at belində olub. Döyüşdə olmayan türk yaşamamış hesab edilirdi. Hərbiçi olmaq qərarına saygı duyuram. Amma birdən-birə belə qərara gəlməyin məni narahat elədi. Ata, torpaqlarımız işğal altında olduqca hər gün özümü təhqir olmuş hiss edirəm. Hələ şəhid anası, oğlu, arvadı görəndə ürəyim dözmür. Ürəyimi ancaq səngərdə soyda bilərəm. Sən necə istəyirsən, elə də olsun. Bu vətənə sizlər sahib çıxmalısınız. Üstdən göy çökmədikcə, altdan yer dəlinmədikcə, bil ki, türk ulusu, türk yurdu, törəsi pozulmaz. Vətən mənə oğul desə, nə dərdim? Mamır olub, qayasında bitərdim. Özünü qoru, oğlum. Məni nigaran qoyma. Məndən nigaran qalma, ana. Allaha əmanət. Ol.
İnşallah. Qərarından peşman olmayacaqsan. Sənə güvənirəm. Hər gün xəyal qurmaqdansa, yaşamaq daha gözəl olacaq, ata. Başını həmişə uca tut. Salamat qal, Mübariz. Səninlə qürur duyuram. Uca Tanrı səni qorusun. Xoşbəxt ol. Qarşımızda heç bir düşmən dayana bilməz. Partizan müharibəsi də olsa, biz bu haqq davamızda qələbə çalacağıq. Nəhayət, yenə bir yerdəyik. Vətən bizə atalarımızdan əmanətdir. Onu qorumaqsa borcumuzdur. Qələbə gec tez bizim olacaq. Biz haqqımız olan uğrunda savaşırıq. Gecəni göstərik, get. Posta atışma var. Hə, deməli ermənilər döyüş istəyir. Yarası dərin deyil. Köməyin əməliyyat otağına aparaq. Bu qan yerdə qalmaz, qardaş. Doktor, yaşayacağım? Əlbəttə, yaşayacaqsan. Vaxtı çatdı. Sizə Türkün gücünü göstərərəm, dığalar. Gözləyin. Başınıza bir oyun açım ki, bundan sonra Türkü bir əsr də belə xatırlayasınız. Canım, atam və anam, məndən sarı darıxmayın. İnşallah, cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Gecənin qaranlığında ay işıq salırdı. Mübariz yarıqlarını götürüb tək başına erməni səngərlərinə tərəf getməyə başladı. Allahım, məni utandırma. Tülkü kimi kol dalında gizləniblər. İndi sizə tülkü kimi fürsət düşəndə cırmaq atıb qaçmağı başa salaram. Torpağımda oturub məni güdürdün, hə? Deməli, sağ cinahda iki nəfər keşik çəkir. Tank mərkəzi qoruyur. Sol cinahda üç piyada döyüş maşını var. Necəsiz indi? Çox gözlətmədim. Bir xalqın qüruru ilə oynamağı indi sizə göstərəcəm.
gəlirəm canınızı almağa. Qurban olum, məni öldürmə. Komandirin yerini təkcə mən bilirəm. Düş qabağıma görüm. Tərpənən olsa beynin dağıdacam. Qorxaq komandiriniz harada gizlənib? Kaçma alçak, bura gel. Tekem, tekçə mənəm. Bir Türk bir orduya bedel demeyiblər sizə? Hamınız gəlin, qorxaqlar! Gücünüz elə uşağa, qadına çatır? Səni də onların yanına göndərəcəm. Arzun ürəyində qalacaq. Hamınız belə qan qusacaqsınız. Əcəlaflar, bu da Xocalıda öldürdüyünüz günahsız uşaqların payı. Çarpayının altındaymışsan. Yalvarıram, məni öldürmə. Məni öldürməyə çalışırdın? Birazdan bizimkilər gələcəklər. Məni öldürmə. Qaçmaq üçün sənə yol göstərərəm. Cəhənnəm ol gözümün qabağından.
Köməyə gəlirsiniz? Gəlin, gəlin. Elə bu qədər idiniz? Bəs qalanlarınız anı? Bu günü heç vaxt unutmayacaqsınız. Heyf o tankdan ki siz sürürsünüz. Alın, Azərbaycan ateşini bağrınıza basın. Bu da iki, qorxaqlar. Bir əskərin üstünə tankla gəlirsiniz. Erməni xislətindir. Sənə mərhəmət etdim, alçaq. Bütün hərbi hissələrinizdə səfərbərlik elan eləyin. Deyin ki, Azərbaycan ordusu hücuma keçib. Mühasirəyə alın. Əlavə qoşun da çağırmışıq. Başını dik tut, Azərbaycan. Cansız bədənimdən qorxan ermənidir bunlar. Kükrə, ayağa qalx. Yanınıza gəlirəm, bacılarım, qardaşlarım. Siz nəyə qələbə deyirsiniz? 100 nəfərinizi qırıb tökən bir əskəri arxadan vurmağınıza? Kim vurub bu əskəri? Mən, cənab polkovnik. Heyf bu igidə ki, onu sən vurmusan. Heç xəcalət çəkirsiniz, ölmüş adamın qollarını bağlamışsınız. Bir türk bunu heç vaxt eləməzdi. Bizimlə türkün fərqi baxın budur.
Ermənistan ordusunun işgal ettiği Qarabağ Azərbaycan torpağıdır. Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə Gizir Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adı verilsin. Sənin üçün çox darıxacam mənim qəhrəman oğlum. Dediyin elədin. Ölkə səninlə qürur duyur, mübarizim. Hara gedirsiniz oğlum? Döyüşə. Nə döyüşdü belə? Ermənilərlə döyüşə. Torpaqlarımızı azad eləməyə gedirik. Nədən çıxdı? Ana, yolumuzu kəsmə. Biz də mübariz kimi qəhrəmanlıq eləmək istəyirik. Ay maşallah. Mənim qəhrəman balalarım. Ruhumuza sahib çıxdıqca biz böyük olacağıq. Bu vətən sizlərə əmanətdir. Amma əvvəlcə oxuyub, savadlanıb, sonra haqq davasına qoşularsınız.